Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Elmi Kitabxanasında Zəfər Günü ilə əlaqədar Zəfər Memarları Mərkəzi Elmi Kitabxanada Ədəbi Yaşayacaq adlı tədbir keçirilib. Tədbirdə millət vəkilləri, elm adamları, şəhid ailələri, müharibənin canlı şahidləri, qazilər və digər qonaqlar iştirak ediblər. Elm TV-yə müsahibə verən MEK-in baş direktoru Məmməd Əliyev tədbirlə bağlı fikirlərini bölüşərək Zəfər Günü ilə bağlı kitabxananın gördüyü işlərdən danışıb. Bu bir ildə Azərbaycan xalqı kimi bizim də təşkilat önəmli işlər görüb. Belə ki, Azərbaycanda kitabxanaçılıq sistemində yeganə olaraq bizim kitabxanada Qarabağ qəhrəmanları fondu yaradıldı. Məhz bu fondda 1-ci Qarabağ, aprel döyüşləri, Tovuz döyüşləri, 2-ci 44 günlük müharibənin şəhidləri, qazilərinin, veteranların haqqında məlumatlar toplanıldı. Burada Qarabağın, qədim Qarabağın mədəniyyətinə, tarixinə, etnografiyasına, psixologiyasına aid olan dərsliklər, kitablar, monografiyalar yığıldı. Biz Azərbaycanda ilk dəfə də olaraq artıq çap üzü çıxıb görüb bizim kitabımız bibliografiya hazırladıq. Bu bibliografiyada 44 günlük müharibədə Azərbaycanda çap olunmuş bütün elmi məqalələr, kitablar öz əksini tapdı. Baş direktor 44 günlük vətən müharibəsinin xalqımızın çox əsirlik tarixinin ən şanlı səhifəsi olmaqla yanaşı, ərazi bütövlüyümüzün bərpası ilə nəticələnən tarixi zəfər olduğunu vurğulayıb. Onun sözlərinə görə prezident Ali Başkomandan İlham Əliyev bu tarixi qələbə ilə 30 ilə yaxın işğalla erməni faşizminə, erməni terroruna son qoydu. Bizim qələbə nə qədər? Biz bu qələbəni 30 ilə yaxındır gözləyirdik. Bu qələbəni yaşadan Ali Başkomandanım, cənab prezidentim, tarix yazan prezidentim İlham Əliyevdir. Bu tarixi qələbəni yaşadan bizə 3000-ə yaxın bizim şəhidimizdir. Bu qələbəni bizə yaşadan bizim qazilərimizdir, bizim müharibə iştirakçılarıdır. Hər bir azərbaycanlı kimi mənim də borcumdur və mən o şəhidlərin qarşısında baş əyirəm. Onların valideynlərinə deyirəm ki, təşəkkür edirik ki, siz belə bir evlad böyütdünüz və bugün Azərbaycan alnı açıq deyir ki, Azərbaycan bütövlüklə öz xəritəsini tamamilə bütöv azad bir Azərbaycanda yaşadır. Bu möhtəşəm qələbə bizi tarixi yurd yerlərimizə qovuşdurdu deyən AMİA-nın vitse prezidenti akademik İradə Hüseynova da tədbirdə çıxış edərək vurğulayıb ki, vətən müharibəsindən sonra prezident İlham Əliyevin post-müharibə dövrü üçün müəyyənləşdirdiyi hədəflər bu gün uğurla reallaşmaqdadır. Millət vəkili Qafqaz Şünaslıq İnstitutunun direktoru Musa Qasımlı da bildirib ki, bu gün Azərbaycan prezidenti İlham Əliyevin rəhbərliyi və bilavasitə nəzarəti ilə işğaldan azad olunan ərazilərdə böyük qayıdış üçün bütün zəruri tədbirlər görülür. Natiq Qarabağda, xüsusən də Şuşada aparılan tikinti, quruculuq işləri, Füzuli Beynəlxalq Hava Limanının açılışı, Zəngəzur dəhlizinin, Zəngilan rayonunda Dost Aqroparkın təməlinin qoyulmasını, bunun nəticəsi olduğunu vurğulayıb. Millət vəkili Aqil Abbas isə çıxışı zamanı şəhidlərimizi yad edərək, onların adlarının Azərbaycanın yeni tarixinə qızıl hərflərlə yazıldığını söyləyib. Tədbirdə İlkin Məmmədzadənin anası Fatma xanım, milli qəhrəman Fred Asifin qardaşı Ədalət Məmmədov, 1-ci Qarabağ müharibəsinin şəhidi Elmar Hüseynovun oğlu Emin Hüseynli, 2-ci Qarabağ müharibəsinin iştirakçısı və qazi Nəsir Zeyniyev və digər çıxışçılar torpaqlarımızın işğaldan azad edilməsini, ədalətin təntənəsi və hər bir azərbaycanlı üçün qürur mənbəyi olduğunu vurğulayıb. Daha sonra MEK tərəfindən hazırlanan və Respublika kitabxanaları arasında 44 günlük vətən müharibəsini həsr edilən və yenicə işıq üzü görən 44 günün sənnaməsi Vətən müharibəsi adlı bibliografik göstərici haqqında kitabxananın əməkdaşı Aygün Əliyeva ətraflı məlumat verib. Tədbir bədii hissə ilə davam edir.